Rəsmi rəqəmlərə əsasən Azərbaycanda 2019-cu ildə 15-17 yaş arasında olan qadınlar 2320 uşaq dünyaya gətiriblər. Bu statistika nədən xəbər verir? Əvvəla onu deyim ki, bu statistika 2018-2017-ci ilin statistikasının yəni fərqinə baxanda bir az enməni müşahidə elədik. Amma yəni 2017-2018-in statistikasında da bu var idi, artım var idi. Və hətta 2019-cu ildə biz bununla bağlı elə regionların birində xəstəxananın verdiyi arayış əsasında hüquq mühafizə orqanları da bir araşdırma aparmışdı. Bir kənddə 3 evlilik, belə deyək, qeyri-rəsmi evlilikdən dünyaya gələn uşaqlarla bağlı eyni vaxtda hamiləlikləri, bu şeylər belə çıxır ki, həmin kənddə eyni vaxtda bir neçə cütlüyün toyu olub. Yəni, bunlar qeyri-rəsmi də olsa, bu toy olunmuşdu. Və hətta onlardan birinin ailə üzvü həmin kəndin icra nümayəndəsi idi. Biz bir çox qanunları dəfələrlə bildirsək də ki, bax, qanun vericiliyə görə 18 yaşa qədər uşaq hesab olunur, bu qanun pozuntusudur, bu cinayətdir. Onun belə icra nümayəndəsinin evində əgər 14 yaşında gəlin varsa, bu o deməkdir ki, həmin icra nümayəndəsinin cinayət məsuliyyətinə cəlb olunmalıdır. Hansı rayonda olmuşdu bu? Bu, Axtafada olmuşdu. Axtafanın kəndlərindən birində olmuşdu və onunla bağlı mən regionu da səfər etdim. İcra hakimiyyəti də bu barədə məlumatlıydı. Biz müəyyən addımların atılmasında da tövsiyələrimizi verdik ki, bax, bu yanlışdır. Mən polis idarəsində rəhbərliyinlə görüşmüşdüm onda. Sadəcə, bilirsiniz, burada bir məsələ var da, ailə şikayət verir və bunu normal qəbul olur ki, sər Allah, mənim qızım da biabır olar da geri dönüş olsa. Adam həbs olunsa, sonra o ailənin bir yerdə yaşamağını necə təsəvvür edirik, filan, beş mütəb. Amma hər dəfə deyirik ki, bu şeylərin olmaması üçün öncədən bu qanuna riayət eləmək lazımdır. 13 yaşında, 14 yaşında bir qızın evliliyi nə deməkdir? Nə fizioloji cəhətdən? Qanun pozuntusudur, cinayətdir, bu özündür. Fizioloji cəhətdən bu insan hazır deyil buna. Bugün mənim 18 yaşlı tamam olmuş qızlarımız ana olmağa hazırdır mı? Heç də yox. Amma elə görürük ki, o statistika, baxsanız 18-24, 19-24 arasında baxın görün nə buydu. Göstəricilər olur. Əslində, bu rəsmi rəqəmlərdir. Görünür ki, qeyri-rəsmi rəqəmlə bunun dəfələrlə çox olur. Baxın, rəsmi ona görə olur ki, artıq bunlar rəsmiləşir. Çünki doğum faktı artıq, demək olar ki, ev şəraitində doğum halları çox azdır, olduqca azdır. Demək, bu xəstəxanaya gəlirsə, dərhal bu qeydiyyata düşür. Qeydiyyata düşürsə, bu barədə az yaşlı olduğuna görə dərhal hüquq mühafizə orqanlarına məlumat verilir. İcra hakimiyyəti yanında komissiya bu barədə məlumatlı olur. Amma sonrası artıq ailənin dağılmaması üçün bir göz yumaraq bu insanın həyatı həmin ailədə davam edir. Və davamın nəticəsi ardı-ardına uşaqların dünyaya gətirməsi, ailələrdə bəli müəyyən münaqişələrin yaranması bu hazır deyil, bu ailəliyə hazır olmadığı halda biz elə deyirik ki, yox, bizim nənələrimiz. Ha, bizim nənələrimizin dövrü başqa dövrüydü. Biz bu günləri daha çox təhsilə üstünlük verməliyik, uşağı formalaşdırmağa üstünlük verməliyik. Bu cahillikdən uzaq olmalı, ama götürürük elə biz, yox, bu bizim ənənəmizdir deyirik. Rayonda da səsi çıxmayacaq, kənddə bilinməyəcək. Bilinməyəcəyin, biləcəyi yer gəlir Bakı olur. Azmı regionlardan elə erkən nikaha məruz qalan qızlarımız bu sığınacaqlar. Azərbaycanda ən çox hansı bölgə üstünlük təşkil edir? Mən bunu bölgələrə bölə bilməyəcəm indi, çünki regionlardan əvvəlcə daha çox cənub bölgəsinin adı hallandığı oldu. İndi demək olar ki, bir çox regionlarda bu hallarına rastlaşmışıq. Bax, o statistika əsasında daha çox bilmək olar. Mən bilməm, o statistikada həmin o region göstərilirmi, filan region? Əslində, statistik bölgələrdə o regionlar göstərilməlidir, amma bu yoxdursa, ona görə biz bu barədə heç bir şey danışa bilməliyik. Bu yaxınlarda mənə elə bir qadın müraciət eləmişdi. 95-ci il təvəllüdü.
25 yaşında ailə münaqişəsi zəminində qızın bu gəncə hadisələrində evləri zərər çəkmişlərdən biri idi. Mən onun sənədlərinə baxanda 3 dənə uşaqların, avala, bu sənin uşaqların dedi. Böyük qızın 13 yaşı var idi. Baxın, 12 tamam olmuşdu, 13-ün içində idi. Adam 95-ci il təvəllüddü. Neçə yaşında demək bu ərin? 13. 13 yaşında ana olub elə. 13 yaşında ana olub. Hara baxırdılar. Və dedi ki, mən evdə dünyaya gətirmişəm və bax, həmin uşaqlar uzun müddət sənəd ala bilməmişdi. Ardı-ardına digər uşaqlar, öbür uşaqlar, öbür üç dənə uşaq var idi, öbürünə də hamilə idi. Ərs ortalıqda artıq yox idi. Və qeyri-rəsmi nikahların bir qaranti, bir sığortası da olmadığına görə, erkən nikahın ümumiyyətlə özü cinayət olduğuna görə çox hallarda bunu gizlədirlər. Cəmiyyət niyə susur bu gizlətməyə? Nə deməzdim cəmiyyət susur. Cəmiyyət susmur. Biz cəmiyyətin daha çox üzdə olan bu problemləri işıqlandıran şəxslər, təşkilatlar, ictimai fəallar, biz bu barədə danışırıq. Amma məsələ o regionda buna reaksiyanın verilməsidir. Məsələn, Cəlilabadda bir faktı aşkarlanmışdıq, dərhal nişanlamışdılar qızı. Bir dərhal icra hakimiyyətlə məlumat verdik, dərhal reaksiyası oldu. Masallıda olmuşdu, reaksiyası olmuşdu. Kürdəmirdə oldu, reaksiyası oldu. Ucarda reaksiyası olmadı. O baxır, hansı icra hakimiyyətində buna necə reaksiya verəcək? Birinin qohumu olur, birinin dostu olur, birinin tanışı olur. Və nəticədə də nə olur? Bu ailələrin heç də %80-i uğursuzdur. Bəlkə də elə efirdən dinləyənlər başlayacaqlar ki, mən yenə həmişə kimi ağızlarına gələn deməyə. Amma uğursuzdur. Biz buna artıq sığınacaqlara olunan müraciətlərdə, ailə qadın uşaq problemləri dövlət komitəsinə müraciətlərdə, məhkəmələrdə atalığın müəyyən olunması ilə bağlı müraciətlərdə öz əksini tapdığını görürük. Ona görə buna regionlarda artıq çox ciddi nəzarət olmalıdır. Onu da deyim ki, 2020-ci ildə neçə faktımız olmuşdursa aşkarladığımız biz dərhal ailə qadın uşaq problemləri dövlət komitəsinə məlumat verdik. Və onu da deyim ki, dərhal da reaksiyası oldu. Amma bu ailə qadın komitəsinə gedib çıxmağa şərait yaradan o başda mərkəzdə deyək də həmin regionun başında olan bu komissiya rəhbərləri, nümayəndələri, icra nümayəndələri, sahə müvəkkili, sahə həkimi, mən bunları görmürlər. Və ya sadəcə olaraq kənd cəmatı, rayon cəmatı bunu görmürmü? Buna niyə göz yumurlar? Əvvəl daha çox biz Roma qrupundan olan qaraçılardan deyirdik ki, hə, onlarda da bu ənənədir. Erkən evlilik olurdu. Erkən evlilik var idi. Amma indi o bir baxırıq ki, tipik ailələrdə bu iş az deyil. Tipik ailələrdə də var. Və bir çoxunun araşdırmasında görsən ki, evlənən şəxs ümumiyyətlə ortalıqda yoxdur. Özündən qat-qat böyük yaşda olan, 9, 10, 12 yaş böyük olan adamlarla evləndirilir. Vallahi mən deyərdim ki, bu erkən nikah kontakta gedən, nikah deyək də, quran adamlar pedofillərdir. Mən bunu belə qiymətləndirəm. Bunun qarşısını necə almaq olar ki, Azərbaycanda əslində 2320 uşaq ciddi bir rəqəmdir. Bəli. Və nədənsə, fövqəladə bir nədənsə xəbər verir. Bunun qarşısını necə almaq olar? Bunun qarşısının alınması üçün preventiv tədbirlərin kötüyündə mütləq qaydada bir-bir ailədə gəzib danışmaq. Məktəbin üzərində çox böyük bir iş düşür. İndidəki də pandemiya olduğundan regionlarda ümumiyyətlə, əllərində əsas tuturlar ki, məktəb yoxdur, onlayn hazırlaşa bilmirlər. Uşaqlar məktəbdən yanıb, bəlkə də 2020-ci ilin statistikası bundan da böyük çətin olacaq, deyə bilmərəm. Bəlkə də lap azalma müşahidə olunacaq karantinlə bağlı, sonra düşən müharibə ilə bağlı. Amma bircə onu deyə bilərəm ki, bunun üçün regionlarda ailələrlə iş aparmaq lazımdır. Yəni, sosial işçi institutunu yaratmaq lazımdır. Sosial işçi institutuna qədər kəndlərdə insanlar bundan bağlı maariflənməlidir. Və bunu, bu da kimin üzərinə düşür? Yenə deyirəm, bu tibb bacısı da ola bilər, məlumatlıdır. Bu
müəllimdir məktəbdə, məlumatlıdır. Bu digər həkimdir, məlumatlıdır. Bu icra nümayəndəsi. İcra nümayəndəsi bir dənə ağac orada nəsə belə başını böyür üstə qoyan kimi ya bələdiyyə dərhal ona reaksiya verə bilirlər. Amma yəni bir insanın taleyi o ağacın başını yerə qoymaq qədər önəmli deyilmi? Və ya yol kənarında iki daşın yan-yana düzülməsi ajotaj yarada bilirsə, bir evdən çıxan və ya qapısına qırmızı bağlanıb gecə ilə də belə deyək də o qırmızını açmağın səbəblərini bilən yoxdurmu? Və ya bu yaxınlarda mənə elə bir Bakı kəndlərindən birinə hökməlidən anonim bir müraciət olmuşdu. Mən adamın deyilməsini istəmirəm. Amma Hökməlidə bir ailənin bir qızı 16 yaşında artıq verildi, götürdülər, apardılar, toysuz filansız, çünki indi karantindir. Digər 13 yaşında qızı da nişanlamağa hazırlayırlar. Bunu bəyəm görmürlər mi? Demək, onda dövlət qurumlarımız birbaşa və ya dolayı ola bu cinayətdə əlbirdilər. Xeyr, dövlət burada əlbir deyil. Qurumları. Sadəcə olaraq, dövlət qurumlarının, aidiyyatı qurumların məsuliyyətsizliyi var. Və deyirlər ki, məlumatı, məsələn, bizə gəlib çıxan məlumatı biz deyəndə ki, belə bir məlumatı deyil, bizim xəbərimiz yox. Amma bu məlumatı mənə qonşu ötürürsə, qonşu gedib icra hakimiyyətinə də deməlidir. Bax, həmin qonşunun icra hakimiyyətində hansı səlahiyyətləri icra edə biləcək məmurların varlığından xəbəri yoxdur. İcra hakimiyyəti nə üçünsə insanlarda belə bir fikir yaradıb ki, əşi, onun işi elə ancaq sənədi imzalasın, torpaq filan. Amma orada komissiyalar var. Kəmal xanım, Azərbaycan müharibə dönəmindən çıxdı və bir çox ailələrimiz ailə başçılarını itirdi. Hesab etmək və proqnoz vermək olarmı ki, Azərbaycanda uşaq hüquqlarının pozulması bir qədər artacaq? Mən deməzdim. Əksinə, mən deyərdim ki, 44 günlük müharibə cəmiyyətdə çox böyük bir dönüş etdi. İnsanlar artıq həqiqətən də bu həyatı ciddiyə aldılar. Qələbəmizi görərək həyatlarını da ciddi aldılar. Qabaqda çox böyük işlərimiz var. Mən bircə onu deyə bilərəm ki, təkcə öz gördüyüm, bax bu 44 günlük müharibədən sonra mən nəyi gördüm burada? Bizim sığınacaqdakı, bax elə erkən nikah, qeyri-rəsmi nikahdan dünyaya gəlmiş və ortalıqda buraxılmış bizim sığınacağa yerləşdirilən uşaqların mama deməyi var. Mama deyirlər. Yəni, burada istər mənə, istər digər işçilərə bir qayğı gördükcə mama sözü formalaşmışdı. Amma mən 44 günlük müharibədən sonra uşaqların əskər obrazında deyərdim ki, əskəri görüb bir atam formalaşdırdılar. Məsələn, əskər qapıdan içəri girəndə atam gəldi. Bu bilirsiniz nə deməkdir? Bax, o uşaqlar bu cəmiyyətin bir parçasıdır. Onlar artıq öz şuurlarında bir ata obrazını formalaşdırırlar. Mən deyərdim ki, 2021-ci il cinayət faktlarının az olacağı il kimi düşünürəm. Qeyri-rəsmi nikahlardan ailə qurmaqları düşünürəm ki, bunlar az olacaq və erkən nikahlara üstünlük də azalacaq. İnsanların bir məsuliyyəti yarandı. Bəlkə də bu məsuliyyət üçün bir qələbə lazım idi.